Əziz Hürriyet TV tamaşaçıları, hatırladım ki, New York'da Elmar Məmmədyarovun evlatlarının xaricdəki daşınmaz əmlak sərvətlərlə bağlı xəbərləri diqqətinizə çatdırmışdım. Onu da əlavə etmişdim ki, Elmar Məmmədyarovun qonşuluğunda daha bir Azərbaycan vətəndaşı 5 milyon dollara 2 mənzil almışdı. Söhbət Azalın törəmə müəssisəsi olan Silkway aviya şirkətinin prezidenti Zaur Axundovdan gedirdi. Bu haqda araşdırmaçı jurnalist Cavanşir Həsənli sosial şəbəkələrdə məlumat yayıb. Turanın Vaşinqtondakı müxbirinin əldə etdiyi məlumata əsasən xəbər verir ki, New Yorkun Maliyyə Departamentinin hesablarına əsasən Rushmore binasında 3,3 milyon dəyəri olan mənzil məhz sözü gedən Zaur Axundova məxsusdur. Bu, New Yorkda 80 Riverside Boulevard ünvanında yerləşən iki binadan ibarət böyük yaşayış kompleksidir. Binada hovuz, fitness və spa xidmətləri, bilyard zalı, velosipedlər üçün otaq, teatr, əyləncə kompleksi və s. var. Bu yaxınlara qədər Axundovun çox vaxt Trump'ın binası adlandırılan Riverside Boulevardı 120 ünvanında da 2 milyon dollar dəyər olan daha bir mənzil var idi. Göründüyü qədər o bu mənzili 2013-cü ildə 3,3 milyon dollarlıq yeni mənzilə aldıqdan dərhal sonra satıb. Turanın Vaşinqtondakı müxbirinin verdiyi məlumata əsasən deyə bilərik ki, Zaur Axundovun şəxsiyyəti dərhal müəyyən olunmayıb. Amma New Yorkun Vergilər Departamentinin məlumatlar bazasında yer alan 2013-cü ilin satış sözləşməsində Axundov The Vix Group şirkəti ilə əlaqələndirilib. Bu, Amerika Birləşmiş Ştatlarında Azərbaycanın Silkway aviasiya şirkətinin maraqlarını təmsil edən aviasiya, hüquq və konsalting şirkətidir. Vix Group'un direktoru Glenn Vix ötən ilin sonlarında adı Zaur Axundov olan Silkway Holding'in prezidenti də daxil olmaqla bir neçə yüksək vəzifəli şəxslə birlikdə Bakıda 8-ci Caspian Air Cargo Summit'ində iştirak edib. Şərh almaq üçün Axundovla və Vix Group'la telefon əlaqəsi saxlamaq mümkün olmayıb. Silkway qrupu da Turanın sorğusuna cavab verməyib. Silkway Airlines'ın 2018-ci ilin sentyabrında Prime News-də dərc edilmiş press relizinə əsasən cənab Axundov Silkway'in yaradılmasında həlledici rol oynayıb. İlk gündən Silkway komandasının lideri olub və çox illik dəyərli təcrübəsini Azərbaycanda aviasiya sənayesinin yaradılmasına həsr edib. Maraqlıdır ki, qeyd edilən bəyanatdan cəmi bir neçə həftə sonra yerli kütləvi informasiya vasitələrinin məlumatına görə Axundov şirkətdən qovulub, amma müəmmalı şəkildə ötən il prezident vəzifəsinə bərpa edilib. Bununla yanaşı, New Yorkdakı mənzilin əsrarəngiz sahibinin şayələrinə görə, ölkənin ali rəhbərliyi ilə sıx əlaqələri olan özəl Silkway şirkətinin rəhbərliyi ilə eyni şəxs olub-olmadığı tam aydın deyil. Qərargah mənzili Bakıda yerləşən Silkway Holding şirkətlər qrupu uzun illər ərzində qalmaqalardan uzaq olmaq, şirkətin nüfuzunu qoruyub saxlamaq üçün həddindən artıq ehtiyatlı olub. Amma bu yaxınlarda müxalifətçi Tofiq Yaqubunun siyasi həbsi ilə əlaqədar şirkətin adı ictimai diqqət cəlb edib. O, Silkway'in İdarə etdiyi onlarla şirkətdən biri olan Silkway Construction'ın əməkdaşı Elxan Cəbrailovun şikayəti ilə xuliqanlıqda itham olunub və həbs olunub.